Türkiye Büyük Millet Meclisi'nin Finlandiya'nın NATO'ya üzv olmasına icazə veren qanun layihəsini təsdiqləməsi Rusiyanın illərdir mübarizəsinin əksinə, alyansın daha da genişlənməsinə gətirib çıxartdı. Finlandiya'nın ardından əgər İsveç də təşkilata üzv olarsa, NATO'nun Baltik, Şimal Dənizi və Arktikada mövcudluğu güclənəcək. Bu halda senari Rusiya üçün tamam əks nəticə verəcək. Düzdür, hələlik Rusiya, Finlandiya və İsveçin NATO üzvlük məsələsinə loyallıq nümayiş etdirir. Rəsmi Kreml hesab edir ki, bu iki ölkənin üzvlüyü böyük fərq yaratmayacaq. Lakin əlavə edir ki, hər iki dövlətdə NATO hərbi qüvvələri yerləşdirilərsə bunun cavabı olacaq. Ekspertlərin fikrincə isə bu bəyanat Rusiyanın zəmanə axtarışından çox NATO'nun genişlənməsinin qarşısına almaq gücünə malik olmadığının etirafıdır. Rusiya təsirindən xilas olmaq istəyən Gürcüstanla yanaşı 2014-cü ildə meydan etirazları ilə Ukraynada NATO'nun mühafizəsinə girmək istədi. Beləliklə, NATO-Rusiya münasibətləri geri dönüşü olmayan gərginliyə çatdı. Ancaq Rusiyanın cavabı Gürcüstana hərbi müdaxilə və Ukraynaya bağlı yarımada olan Kırımın ilhaqı oldu. Buna əks həmlə olaraq, NATO Şərqi Avropa ölkələrinə minlərlə əskər və ağır silahlar yerləşdirdi. Lakin münaqişələrə birbaşa müdaxilə etmədi. NATO həmçinin Rusiyanın Ukrayna və Gürcüstanın heç vaxt alyansa üzv olmayacağına dair yazılı təminat tələb etməsinə açıq qapı siyasəti əsasında qarşı çıxdı. Soyuq müharibədən sonraki dövrdə 5 genişlənmə dalğası ilə NATO Şərqi Avropa, Qaradəniz, Baltikyanı və Balkanlardakı ölkələri əhatə elədi. Bu genişləmə isə Rusiya üçün soyuq müharibədən sonra təhdid idi. Rusiya NATO'nun genişlənməsinin qarşısını almaq gücündə deyildi. Buna görə də Moskva ən sərfəli variantı Qərblə Rusiya arasındakı buffer zonalara nəzarəti saxlamağı seçdi. Lakin Rumıniya və Balqarıstanın alyansa qoşulması ilə Rusiyanın Qaradənizdəki mövcudluğu üçün böyük risk yarandı. Bu riskin əsas səbəbi isə ittifaqa üzv olan ölkələrin NATO'ya hərbi tövbəsi yox, ölkələrin ittifaq üçün giriş nöqtəsi olması və geosiyasi mövqeyindən qaynaqlanırdı. Qısacası, NATO'nun genişlənməsi Rusiyanı müdafiə mövqeyindən əl çəkməyə vadar etdi. Əslində, Ukrayna müharibəsinin aşkar səbəblərindən biri də Kiyevin NATO'ya üzv olmasının qarşısını almaq idi. Əgər üzvlük baş verməsə, Ukraynanın Qara Dənizə qapıları bağlanacaq. Onsuz da müharibənin yekununda iki qaçınılmaz nəticə var. Putin ya Ukraynada uğursuzluğa düçar olmaqla Rusiyanı daha da zəiflədəcək, ya da Donbasa nəzarəti ələ keçirərək Ukraynanı Qara Dənizə çıxışı bağlı olan bir ölkəyə çevirəcək. Ümumiyyətlə, Arktika Şurasında NATO'ya üzv ölkələrin sayının artması Rusiya sərhəddində qərb-şimal xəttində buffer zonanın olmaması deməkdir. Digər tərəfdən, İsveç və Finlandiyanın NATO'ya daxil olması regionda qüvvələr balansına əsaslı təsir göstərəcək bir inkişaf deyil. Lakin bu vəziyyətin Kremlin təhlükəsizliyi üçün mənfi nəticələrini də nəzərdən qaçırmaq olmaz. Finlandiyanın ardınca İsveç də alyansa qoşularsa, Baltik dənizi NATO gölünə çevriləcək və Baltik sahillərində Rusiyadan başqa NATO üzvü olmayan dövlətlər qalmayacaq. İsveç sərhədləri daxilində Baltik dənizinin ən böyüyü olan Gotland adası həm öz hava məkanında, həm də Baltik dənizində gəmilərin keçməsinə nəzarəti təmin edir. Əgər İsveç alyansa daxil olarsa, NATO bu yolla əhəmiyyətli hərbi üstünlük əldə edəcək. Hansı ki, 2022-ci ilin əvvəlində Avropa qitəsində gərginliyin artması ilə İsveç Gotland'a əlavə hərbi personal və texnika göndərərək müdafiəsini gücləndirdi. Bundan əlavə, hər iki ölkənin yaxşı təlim keçmiş və təchiz edilmiş ordusu var. Məcburi hərbi xidmətə malik olan Finlandiya, hər hansı bir münaqişə vəziyyətində 280 min əskəri səfərbər etmək gücünə malikdir. Ehtiyat silahlı qüvvələrin sayı isə 870 mindir.